Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Apak yaşayış kompleksində gözəl bir mənzildir. Keçək mənzili sizə təqdim edeyim. 5 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Gördüyünüz kimi Apak yaşayış kompleksindədir. Orijinal 2 otaqlı bir mənzildir. Bütün əşyaları ilə birlikdə satılır. Burada böyle bir mətbəxi var. Burada böyle bir yatak otağı var. Bu yatak otağından balkona çıkış da var. Böyle bir balkon var. Evde yaşayış olduğuna göre normal çekiliş edebilmirik. Kanalımıza abone olmayı unutmayın. Bu evin kıymeti 70.000 manata satışa çıkıp. Bugün bu kadar, sağ olun.